Son değerli izleyicilerimiz, bugün bizim hemşehrimiz Azerbaycan'ın tanınmış içtimai siyasi xadimi, texnik bilimler doktoru profesör Elazığ Sabit Deputat Ertuğrul Mənim oldu. Hoş geldin Ertuğrul Mənim. Hoş geldin. Ertuğrul Mənim, digər sorulara keçməzdən öncə, yani sizin uzun ve keşmekeşli hayat yolunuz var. Yani zengin hayat yolunuzla bağlı yani mümkün olsa bir kısa nəzər salardı. İctimai siyasi fəaliyyət olan, evli fəaliyyətinle 30 il bir yerlere gəlib uzanan bir insan necə düşünür? Cəmiyyət Ertuğrul Məmmədov yiğitlərinizi tanıyır mı? Və Ertuğrul Məmmədov öz dilindən Ertuğrul Məmmədov kimdir? Teşekkür ederim önce maraqlı sualınıza göre. Ben özümü böyle diye ki düşünürüm ki bu illere kadar Azerbaycan ictimaiyyatına tuttuğum vazifelere göre seçkili organda 15 yıl Milli Meclis'in deputatı olarak yani ki ictimaiyyatını tanıyor ama lakonik isteseniz bunu diyebilirim ki böyle gençlik illerinde askeri hizmeti geçmişim, orta mektebi bitirmişim, askeri hizmetimi diye ki geçenden sonra təhsilimi devam ettirmişim. Təhsilimi kurtarandan sonra bir 11 il qurbette təyinatla genç mütəxəssis kimi Ulu Öndərin o vaxtki yani, siyasetiyle Şərqi Sibirdə, Tomsk şəhərində işlemişim, orada təhsilimi artırmışam ve 89-cu ilin sonunda yeniden vətənə qayıdıb, vətənə xidmət üçün özümü duymuşam ki, yurduğum təcrübədən, aldığım təhsildən, yerləndiyim elimdən kifayət qədər Azərbaycan Respublikasına xidmət eləməyin artıq yani vaxtıdır ki, tam bizi formalaşan Ulu Öndərimiz artıq bizim deyək ki, kadr kimi potensialımızı və gücümüzü ölkəmizə tətbiq etsək daha yaxşı olar. Bu baxımdan keçdiyim yolu. Ondan sonra gələndən sonra müştərək nəsliyə yaradaraq rəhbərliyə etmişəm uzun müddət. Müəyyən sahələrdə deyək ki, nəsliyə təşkilat rəhbəri olmuşam. Özəl sektorda çalışmışam, bazar iqtisadiyyatına uyğun olaraq. Ondan sonra Milli Məclisin 2000-ci ildə 3 çağırış, 2-ci, 3-cü, 4-cü çağırış Milli Məclisin deputatı olmuşam. Deputatlıq dövründə də 3 çağırışın 3-cündə də təbii ehtiyatlar, energetik, ekoloji komissiyasının ve sonradan komitenin sədr mavini olmuşam. Beynəlxalq təşkilatlara rəhbərlik etmişəm. Qüam Parlament Asambleyası təsis edilməndən sonra Azərbaycan tərəfindən onun daimi rəhbər olmuşam. Və onu da deyim ki, kifayət qədər bu sahədə ölkə rəhbərinin tapşırığına və siyasətinə uyğun böyük işlər vermişik. Bu formatda, bu çərçivədə Baltik Asambleyasından əməkdaşlığımızı genişləndirmişik. Benalux təşkilatı ilə, ondan sonrasına Şimal alyansları ilə böyük əlaqələr qurmuşuq ki, bugün də ölkədə fəaliyyət göstərən Parlament Asambleyası düşünürəm ki, öz deyək ki, sahələrini daha da genişləndirir və bu sahədə böyük işlər görmüşdür. Dostluq qrupunun üzv olduğu istər deyək ki, Avropa dövlətləri, istər Rusiya Federasiyasından da daima işgüzar əlaqələrimiz olubdur. Dostluq qruplarımız təbii ki, formalaşan parlamentarası əlaqələr çərçivəsində böyük işlər görübdür və təbii ki, bu işlər də bugün parlamentin o sahədə məndən sonra gələn deputatları tərəfindən uğurla davam etdirilir. Qısaca özüm haqqında bunu deyirəm. Ailəliyəm, özür istəyirəm, iki oğlum var. Allah saxlasın. Bəli, hər ikisi ailəlidir, üç nəvəm var. Həyat yoldaşım özəl sektördə çalışır, oğlanlarım da həmçinin ailə haqqında bu qədər, özüm haqqında qısa bu qədər. Ötün mənim, son günlər sizin adınız, yəni məlum istəyəsi yazısında, Milli Elmi Akademiyasının 13 apel izlasında hallandı. Orada sizin çox sərt çıxışınız diqqət çəkdi ki, Milli Elmi Akademiyasında elm ictimaiyyətinə çox xoş olmayan proseslər var və orada sizin işdən çıxarma məsələniz olmuşdur, sənəzən
örnekler, akademik namazını ilgilenen birine, sizin işlerinizle dolanmanızdan bağlı, serinizden de iştimalaştırıldı. Siz hal-hazırda Milli Erme Akademiyası, İşler İdaresi'nin müdürüsünüz, yoksa uzaklaşmışsınız, birinizin mi? O barada bunu diyebilirim ki minnettarım. Ben de tabii ki sahiplerden gördüm. Şimdi yazı pozu yoktu bunu Azerbaycan içtimaiyetidir. Sahiplerden daha da götürdüler yazıkları da onların düşünürüm ki yakın ki bir borcudur, vatandaş borcudur veya ardansa elde edildiler. Ama onu diyebilirim ki bugün hal hazırda hele işler müdürü diyende o dediğiniz fikre bir münasebet bildirmek isterim ki 13 Aprel 2021 ilde Riyaset Heyetinin iclasında bəli, mənə söz verildi və həmin o 20 dəqiqə ərzində mən özümə aid olan məsələləri və açığı deyim ki, ona qədər heç mənim həmin vəzifədən gedəcəyim haqqında Riyaset Heyetinin heç qərarını da mən düşünmürdüm. Çünki mən Ərzəni Ramiz Mehdiyevin dəvəti ilə 12-si yazmışam 12-si apreldə. Necə olub ki, 12-sində yazdığım Ərzəyə Ramiz Mehdiyev 13-ü günü Riyaset Heyetinin iclası günü dərkənar atıbdı, onu mən təbii ki, saxtakarlıq kimi qiymətləndirirəm. Mən də hesab edirəm ki, bu insan hüququnu pozmaq deməkdir. Çünki mənim söhbətim olmuşdur, dəvətim olmuşdur və Ərzəni mən adi işdən çıxmaq və yaxud işə girmə ərzəsi kimi yazmamışam. Mən Ərzəndə gedəcəyim haqqında orada olan narazılıqlarımı bildirmişəm. Hansı ki, mən arzu edərdim ki, Azərbaycanın Milli Elmlər Akademiyasının ümumi sistemində ölkənin inkişafına, ölkənin elminə, ölkə elminin dünya elminə inteqrasiyası istiqamətində görülən işlərə biz daima mən o sistemə gələndən sonra səslənmişik. Və təbii ki, orada daxili çəkişmələr, xaricdən olan o daxili çəkişmələrin hansı ki, belə deyək ki, rəvac götürdüyü bir mühit var idi. O da orada daxildən və xaricdə olan mühitin ümumi deyək ki, bir yerdə formalaşması gətirib ümumilikdə mənim o dediyiniz, o səsləndirdiyim fikirlərə. Səsləndirdiyim fikirlər əslində sərt bir bəyanat kimi mən deməzdim, amma ürəyimdən gələn bir Azərbaycan ziyalısı kimi əsl bir fikir kimi mən səsləndirdim ki, bəli, təəssüflər olsun ki, baxmayaraq ki, qısa müddət ərzində Milli Elmlər Akademiyasının çalışdığım sahələrdə, demək olar ki, bütün sahələrdə mənim qeyd etdiyim kimi fikrim Milli Elmlər Akademiyasının inkişafı idi. Bu inkişaf çərçivəsində orada ümumiyyətlə bütün təsarifatın sağlamlaşdırılması, elmin sağlamlaşdırılması, ictimaiyyətin, yəni elm sahəsində işləyən insanların, xidmət edən insanlar arasında münasibətlərin daha da sağlamlaşdırılması çox təəssüflər olsun ki, orada qeyd etdiyim o mühit onu axıra qədər deyək ki, belə sağlamlaşdırmağa imkan verilmək. Və ona görə də mən bəyanatımda da qeyd etdim ki, bəli, bir Azərbaycan ziyalısı kimi çox təəssüf hissilə qeyd etdim ki, bu işləri görüb səslənmək üçün mənim ona zamanım çatmadı. Çox təəssüflər olsun ki, Milli Elmlər Akademiyasının bu sistemində bugün də etiraf edirəm ki, arzu olunmaz məsələlər var. Elmin dərinliyinə, elmin dərin inteqrasiyasına, dünya elminə onun inteqrasiya edilməsi istiqamətində mən deyərdim ki, köklü bir konsepsiya yoxdur ki, onun əsasında o işlərə bir səslənə. Əslində, Milli Elmlər Akademiyası milli adı belə olsa da Azərbaycan elmi heç də deyək ki, tək milliləşə bilməz. O, dünya elminə inteqrasiya etməlidir və dünya səviyyəsində Azərbaycan elmi daima Elmlər Akademiyası və kifayət qədər tanınmış bizim akademiklər dünya elminə, dünya iqtisadiyyatına o sahədə böyük bəhrələr verir. Elə akademiyanın deyək ki, Yusif Məmmədəliyev kimi akademikin adını çəkmək, düşünürəm ki, Böyük Vətən müharibəsində verdiyi tövbələr, qazandığımız o vaxtki qələbə yetər ki, Azərbaycan elminin nəyə qadir olduğunu biz sizdən bir daha vurguluyum. Amma təəssüflər olsun ki, bugün Azərbaycan elminin dünya elminə inteqrasiyası istiqamətində mən deyərdim ki, hansısa bir ya konseptual baxımdan, ya ümumi bir o konseptuallıqdan irəli gələn məsələləri özündə əks etdirən və həll edə biləcək bir hələ gündəmə gələn məsələlər yoxdur. Buna da yenə deyirəm ki, orada ola bilsin ki, müəyyən insanların hələ o sahədə özünü dərk etməməsi,
O sahədə görülən işlərin ümumilikdə bir formalaşdırıb üzə çıxartmaq istiqamətində atlası bir addımlar hələ mən onu bir o cəmiyyətin bir ziyalısı kimi, xüsusilə də Yüksək Texnologiyalar Parkından başlayan bir oranın direktoru kimi, rəhbəri kimi burada fəaliyyət göstərən MMC-lər hansı ki zamanında belə deyək ki, təsadüfən yaradılmış və məqsəd yönlü özləri üçün yaradılmış bu MMC-lər, mən deyərdim ki, Azərbaycan elminin nəyinki inkişafına, mən deyərdim ki, həm dövlət vəsaitinin mənimsənilməsinə, qeyri-qanunu, həm də o sahəyə baxan insanların şəxsi marağı üzərində bir qurulmuşdur. Bu, Azərbaycan elminin və yaxud dünya elmi üçün orada mən bir şey görmədim. Ona görə də düşünürəm ki, o sahədə gedən bütün bu proseslər sağlamlaşmalıdır. Və ölkə rəhbərinin səsləndirdiyi və müəyyən etdiyi prioritetlərə Azərbaycan elmi daima dəstək verməlidir. Təəssüflər olsun ki, hələ bu addımlar atılmır və gələcək perspektivə də mən bunları görmürüm. Çünki çəkişmələr buna imkan verir. Bütün çəkişmə duyarkən, yəni bu son sizin adınızın Millət Akademiyasının məhz sizin üzərinizdə və bu cür qalmaqalın ortaya çıxması, eləcə də sizin güya işlən çıxarılmağımız da 13 aprel 2021-ci tarixli rəyasət həyatının yığın zağında. Sizə nə vaadır edildi ki, yəni sizi o 2019-da özü dəvət etmiş, şəxsən dəvət etmiş Ramiz Mehdi hər vəcdən sizin oradan çıxarılmağınızı istəsi və sizin o ərzənizdə, məzuniyyət ərzənizdə, o məlumdur, məzuniyyət ərzənizdə fürsətkən elə həmin gün Sərəncan Nasim orada işlən çıxarılmağınızı Əslində bu özü də hüquq pozmasıdır. Mən bunun haqqında Akademiyanın prezidenti Akademik Ramiz Mehdiyevə müraciət etmişəm ki, əmək məcəlləsinin bəlli bəndinə istinad edib və bunu orada vurğulamışam. Rəyasət heyətinin qərarı ilə əgər mən çıxarılırdımsa, işdən azad edilirdimsə, onda mənim öz ərzəm niyamım. Bu bir. Mən özüm öz xahişimlə, özü yazdığım məsələlərə görə getməyəm. Birinci, o yazdığım, bəli, yazdığım məsələlər kollegial bir orqan olaraq rəyasət heyətinin iclasında müzakirəyə çıxarılmayıbdır. Müzakirəyə çıxarılmayan bir halda, sonda, hətta mənim iştirakimdir və məndən sonra belə bir qərarın qəbul edilməsi, mən hesab edirəm ki, qanunvericiliyə ziddir, kollegial bir orqanın qərarı ləv olunmalıdır və mən əmək məcəlləsinin bəlli bəndinə görə öz vəzifəmə bərpa olunmalı. Mən elə hal-hazırda məzuniyyətdə olduğum müddətdə, səhətimdə bir balaca problemim yaradıqdır. Onun üzərində çalışıram ki, sağlamlığımı bərpa edeyim və bərpa edirəndən sonra düşünürəm ki, Akademiyanın prezidentinin mənim yazdığım ona müraciətdə yəni ki, öz mövqeyini bildirəcəkdir. Əgər mövqe müsbət olarsa işimə qayıdacaq, mövqe əsaslandırılmış şəkildə imtina edilərsə, o zaman mən vətəndaş hüququndan məhkəmə qaydasında əmək məcəlləsinə uyğun istifadə edib məhkəməyə müraciət edəcəyim. Ona görə mən hesab edirəm ki, o müzakirənin elə özündə də saxtakarlıq var. Uzaqlaşdırılmamda da məqsəd ondan ibarət olub ki, qeyd etdiyim kimi. Burada şəxsi sifarişlər olub. İndi Ramiz Mehdiyev bunu necə qiymətləndirir mən deyə bilmərəm. Amma mən Ramiz Mehdiyevin səmimiyyətinə həmişə inanmışam. Dövlətçilikdə deputat olan vaxtından, prolet olan vaxtından bugünkü günə qədər də mən onun haqqında həmişə necə deyim, yüksək bir fikir dolmuşam, yüksək münasibətlərimiz, yəni işgüzar münasibətdə ən əsası da bizi Heydər Əliyev ideyaları, İlham Əliyev ideyaları daima birləşdirib, tövsiyyə tapşırıqlar, dövlət idarə olunma sistemində üzərimizə düşən məsələlərə tövsiyyə tapşırıqlar almışıq, onları icraya yönəltmişik və icrası zamanı da heç bir, hansısa bir siyasi problemlə yüzləşməmişik. Əslində, həmişə təşəkkür almış ölkə rəhbərinin adına, onun ağzı ilə bilir. Sizcə, yəni o qərarın onda verilməsi kollegial qərarlısa, bəli, kollegial sizə qarşı, dəcə akademik Ramiz Mehdiyev yox, eyni zamanda idarə həyətində təmsil olunan digərlərinə səs verib ki, sizin işdən uzaqlaşdırır. İl sonrasındadır ki, mən səs vermənin, mənim iştirakimlə, heç bir səs vermə görmədim orada, yəni səsə də qoyulmadı, stenoqrama da baxa bilərsiniz ki, adətən kollegial orqanın qərarı həmişə səsə qoyulur
veyahut orada eğer bu ictimaiyyətləşirsa, rəsət heyətinin deyək ki, üzvləri buna münasibət bildirməlidir. Heç bir deyək ki, həmin iclasda iştirak edən rəsət heyətinin üzvləri buna münasibət bildirilməyib, söz verilməyib və qərarları da özlərin arasında məxfi qəbul olunub və səsə qoyulma sözü də stenoqrama yazılmayıbdır. Əgər yazılıbsa gətirsinlər, biz ona baxırız. Onda belə çıxır ki, yəni məlum sərəncam, ilişkişdən uzaqlaşdırılmaqla bağlı sərəncam qərəzli olmaqla yanaşır, rəyasət heyətinin üzvlərini yəni adından verdik və onlara da səs verilmək qorunu müzakirə ilə bağlı sizə olan münasibət yoluqlarını pozur. Belə çıxır ki, onlar digərlərdən bu günə qədər bu məsələ şimalaşdıqdan sonra ümumiyyətcə Ramiz Mekir'in mağdurları olsun, İranın izlasında iştirak edən digər şəxslər olsun. Təbii ki, digər məsələlərə görə protokolda onların adları var. Onlar qorxudan mı ya nədənsə sizi niyə müdafiə etmirlər? Niyə demirlər ki, burada bu qərar... Bilirsiniz, təəssüflər olsun ki, səsləndirdiyiniz o qorxu fikri xof hələ bugün də var. Mən bunu çox təəssüf hissi ilə qeyd edirəm, amma hesab edirəm ki, rəyasət heyətinin üzvü deyəndə ölkədə olan mövcud akademiklərinin sayının 11 nəfər ya 9 nəfər orada iştirak edir. 9 akademikin belə qeyri sağlam bu mövqeyə qalması mənim üçün də bugün anlaşılan bir hələ məqam deyil. Niyəsi düşünürəm ki, çəkiniblər yaxın ki, Ramiz Mehdiyevdə özlərinin yanı yerini belə deyək ki, soyuq etmək istəməyiblər. Bu baxımdan mən hesab edirəm ki, rəyasət heyətinin çox hörmət etdiyim üzvləri də buna deyək ki, laqeyd qalıblar. Laqeyd mən ona görə deyirəm ki, mən orada əgər bu səs yazımında da deyirsiniz ki, gəlib onda fikir versəniz, mən orada deyirəm ki, Azərbaycan ziyalısı ilə bu ya dövlətçilik prinsiplərinə uyğun deyil, Azərbaycan ziyalısı ilə istifadə edib bugün işdən kənarlaşdırmaq o heç bir etik normalar adısıdır. Ona görə mən hesab edirəm ki, və mənim uzaqlaşmamda birbaşa akademiyanın prezidentinin müstəsna səlahiyyətləridir, yəni işdən azad edib etməmək. Mən öz ərzəmlə, əgər mən öz ərzəmlə müraciət edib orada səbəbin göstərmişəmsə, o çatışmamazlıqları müzakirə etməli idilər və o müzakirə zamanı o məsələlərin aradan götürülməsi üçün akademiya sisteminin ümumi sağlam bir mühitin formalaşdırması istiqamətində fikirlər səslənməli idi. Onun haqqında bir deyək ki, ya komissiya yaradılmalı idi, bir baxış keçirilməli idi, ondan sonrasını alır. Yoxsa mənim fikir verirsiniz, o səslənən fikirlərimdə Ramiz Mehdiyev həmi çıxışımın əvvəlində, həmi sonunda mənim ünvanıma ancaq tərif yazılır. Və tərifdən sonra da mən deyirəm ki, adətən belə təriflərdən sonra mükafatlandırma bir prosesi gedir. Orada isə mənim işdən azad olunma. Hətta orada cəsarət edib səsləndirmirlər ki, Elton Məmmədovun öz xahişi ilə işdən gedir ki, biz onu azad edəcəyik. Ona görə mən o ləkəni, o adı orada da səsləndirmişəm, bugün də deyirəm fürsətdən istifadə edib ki, mən həyatı boyu o sözü, o ləkəni qəbul etməyəcəyim. Mən özüm ora gəlmişəm, özü dəvət edib, Ramiz müəllim mənim prorektor vəzifəsində kifayət qədər də, təbii ki, orada gedən bütün işlərdə həmin insanlardan dəstək almışıq, birgə bizim fəaliyyətimiz olubdur, mən onu tək öz adıma yox. Həmin akademiklərin rəyasət heyətinin qərarlarından sonra biz o işlərə səslənmişik, həm də bizimlə əməkdaşlıq edən o təşkilat üzvləri ilə və rəhbərləri ilə. Gecə gündüz pandemiyanın ən bir çətin bir vaxtında xüsusi icazı alaraq o insanlar kifayət qədər gecə gündüz orada fəaliyyət göstərirlər, çalışıblar. Və bu günlərin o tarixi binanın, digər infrastrukturların qorunub saxlanmasında görülən işlərin dövlətçilik baxımından bugünkü müasirliyə cavab verməsi, yüksək texnologiyanın o işlərin görülməsi, mən hesab edirəm ki, bu da yenə ölkə rəhbərimizin həm siyasətinə dəstək idi, həm də ölkə rəhbərinin dünyaya həmişəki kimi baxdığı müasir Azərbaycanı daha da müasirləşdirməkdən ibarət. Biz həmişə buna səslənmişik. Amma mən hesab edirəm ki, bu Ramiz Mehdiyevin özünün təşəbbüs olub öz sözü ilə desək, baxmayaraq ki, əvvəlcədən mənə səslənən fikrində tamamilə yanlış bir fikir söyləmişdi. Sonradan
özü beyan edip ki güya bunu öz eleyip, özü de eleyipse ben özüne de demişim bugün de fikri seslendirebilirim ki görülür benim yerimde bugün vazifeni icra eden Kürekeni İlham Eriyevi, kardeşi Fikret Eriyevi hemen vazifeye getirerek orada aile biznes maraqlarını temin etmedi. Bunlar o özünüz geldi size tamam. O yayılan siz, sizin ses sesinizden önce yayılmıştan malumatlar bize de dahil olmuş ki Azərbaycan Milli Ərəb Akademiyasında bir sıra tenderlər, xüsusilə şəhqət, nəşət arasında müvafiq ölçələrdən, müvafiq sərəncamdan tapışırılan icrasından ilərin gələn məsələlərdə son 10 il əlaqə edən 10,4 milyon manatlıq yeyintidə bənimsələ haqqının korrupsiyadan söhbət edir. Eləcə də orada digər layihələr var ki, həm bu layihələrdə 100 minlərlə manat vəsaitin yoxa çıxması konkret olaraq hansısa adlar altında qalanması məsələsi var. Bu cür hallar da təbii ki, Azərbaycan elminə heç bir tövbə verir, əksinə elmin açılmasına, elmin aliyyətlərə, elmin tərəfi üçün hətta işlərin aparılmasına ayrılan vəsaitlər, hətta Amerikanın müxtəlif vaxtlarda kvadrosikl, yəni motosikllarda elmin tərəfi işlərində sürülməli olduğu halda onlar Ramiz Mektebin özünün və yaxınlarının firmalarında nəvələri və digərləri sürüb bu cür istismarları da var. Texnikalar üzərində digər iki tipin özlərinə yaxın şirkətlər, xüsusən oğlunun nəzarətində olduğu şirkətə verilməz. Bəlkə sizin adınızdan, sizin şəxsinizə qarşı vəzif, tutduğunuz vəzifəyə qarşı sizin onu uzaqlaşdırmanız. Məsələ, bu məqsədlərə dayanır ki, maddi maraqlar Amerikada daha çox səndəşənlər, Azərbaycan elinin inşaatını istəyən Elton Məmmədovun oradan uzaqlaşdırılmasına nail olması deyilər. Bu cür görünə bilirmi? Yəni biz bunu bu cür görürük. İçində olan sizsiz. Genel olan halda da anlaşılır ki, Ramiz, o Ameyanı ya Ramiz Mehdiyev bu cür maraqlarına idarə edir. Ya da Ramiz Mehdiyev yox, kənar onun ailə maraqları diqqəsi olan idarə edir. Mən verdiyiniz sual ətrafında bundan bir neçə dəqiqə öncə bir fikir səsləndirdim ki, bəli, qıraqdan olan müdaxilələr, içəridən olan müdaxilələr o qədər bir-biri ilə idarə olunmaqda və təhdid təşkil edib ki, bu dediyimiz məsələ də təbii ki, istisna deyil. Yəni, əgər onlar da maliyyə məsələtə keçirilmiş şəhqəri götürsək, axı o da Ramiz Mehdiyevin ailəsinin təmsil olunduğu bir şəxsdir. Bugünkü gündə bəli. Belə çıxır ki, Ramiz Mehdiyev Milli Elm Akademiyasına cəmiyyətlə bunu Prezident Administrasiyasının rəhbəri olanda təbii ki, ölkə başçısının sənəzan və qərarlarının axsanması halları baş vermişdi. Burada problemləri Ramiz Mehdiyevin həmin dönəmdə bu. Burada böyük saxtakarlıqlar olunubdur. Böyük saxtakarlıqlar olunubdur. Və böyük təbii ki, dövlət vəsaiti mənimsənilmişdir. Burada bunların mənimsənilməsini üzə çıxaran dövlət büdcəsinə nəzarət funksiyasını həyata keçirən hesablama palatası öz yoxlaması dövründə kənar hətta dövlət vəsaitlərinin cəlb olunmasını yoxlayarkən artıq bu səsləndirdiyiniz fikirləri ortaya çıxarıb və bunlar bəlli aqda Milli Elmlər Akademiyasına təqdim olunubdur. Və təbii ki, hesablama palatası öz kollegiya iclasında da, kollegial qərarda da bunu yəni qeyd edib. Özünün də bir məktubu vardı, imza atmışdı baş prokurorluğa. Bəli, bəli, özü də bəli. Yəni bu artıq Ramiz Mehdiyev akademiyaya prezident gələndən sonra bir illik fəaliyyəti, bu bir illik fəaliyyəti dövrünün nəticələridir. Ona görə təbii ki, dediyiniz özbaşınalıqlar, özdə o Ramiz Mehdiyev gələndən sonra onlar verilmir ki, həmin o avtomobil nəqliyyat vasitələri, o motosikllər, bəli. Bunlar Ramiz Mehdiyev prezident administrasiya aparatının rəhbəri olan zaman onun birbaşa nəzarəti ilə və necə deyim sizə, göstərişi ilə verilib akademiyaya ki, oradan versin ailəsini. Ailəsi Kürəkəni, bəli, Kürəkəni bundan istifadə edibdir. Bu gün də onun istifadəçisi onlardır. Onda sual olunur. Neftin pulu, neftin vəsaiti xalqa məxsusdursa, xalqın gələcək inkişafına, gənclərə məxsusdursa, niyə görə bundan fərdi Ramiz Mehdiyevin ailəsi istifadə etməlidir? Ona görə təbii ki, bu nəqliyyat vasitələri və digər nəqliyyat vasitələri hamısı ünvanına qaytarılmalıdır. Onlar məqsəd yönlü akademiya üçün. Artıq bu, düşünürəm ki, bir 10 ildən çoxdur ki, belə istismar olunur. Bu da təbii ki, illik bunun istismarını vursaq,
kütləvi vəsaitlər tapmışam. Mənim dövrümdə onları biz rəsmiləşdirdiyi bütün yanacaq istismar xərcini ötürdük ki, bir ildə istismar olunsun və mən 9 apreldə artıq müraciət elədim həmin ünvana ki, həmin nəqliyyat vasitələrinin geri qaytarılması sizdən tələb olunur və müqavirəyə xitam veriləcək. Bəs həmin 13 aprel, həmin... Xeyr, mən ondan qabaq artıq o prosedura etmişdim. Bəli, ola bilsin ki, bəli, belə şeylər qəzəbinə tuş gələ bilər. Yenə deyirəm ki, şərtlər, deyək ki, tipografiyasının gördüyü işlər, orada üzləşmə axtarılır, hamısında mənim zamanımda yoxlamanın nəticəsinə uyğun olaraq hər birinə mən qeyd şərtlə imza atmışam. Və qeyd şərtimdə də həmin 4-cü və 5-ci tender deyək ki, əməliyyatında çap məhsullarının Milli Elmlər Akademiyasının ünvanına çatmaması haqqında qeyd şərt məktub yazmışam. Və üzləşmə haqqında da o dərkənarımda onu göstərmişim. Ona görə onlar o vaxt çap məhsullarını vermədən qayma fakturalar imzaladıblar İşlər İdarəsinin məhsul şəxsləri tərəfindən və heç bir məhsul verilmədən əməliyyata 7 milyondan çox pul silindir. Ancaq bir əməliyyat üzrə əməliyyatdır. İndi belə əməliyyatlar kifayət qədər var və o kifayət qədər də həmin o yeyintilər özdə Ramiz Mehdiyev aparatın rəhbəri olan da sərəncam veribdir. Sərəncamla nəzarət Fatma Abdullazadəyə tapşırılıbdır. Təbii ki, bu dövlət məmurlarının birgə korrupsiya əməlləridir. Bunun başqa bir adını mən bugün görmürəm və təbii ki, kompetent orqan, yəni ki, baş prokurorun nəzdində fəaliyyət göstərən korrupsiya idarəsi yəqin ki, buna hüquqi qiymət verəcəkdir. O mənim deyək ki, səlahiyyətim deyil. Ona görə biz zamanında ora müraciət etmişik və düşünürəm ki, müəyyən hüquqi araşdırmalar buna hüquqi qiymət zamanında gətirib verəcək. Amma digər məsələlər, yenə deyirəm, xüsusilə nəqliyyat vasitələri gətirilib bura təhvil verilməlidir. Heç kim dövlət nəqliyyat vasitəsini öz şəxsi maraqları üçün istifadə edə bilməz. Ona görə mən hesab edirəm ki, bu sistemdə kütləvi hüquq pozuntuları, maliyyə pozuntuları bunu, necə deyim sizə, hansı bir səmtə yönətsək, bu ölkə rəhbərinə xəyanət. Mən bunun başqa bir adını bugünkü gündə reksikonda söz tapa bilirəm. Bu xəyanətdir və ölkə rəhbəri bundan məlumatlı olmalıdır. Və məlumat olandan sonra da təbii ki, göstərişlər veriləcək ki, adəti araşdırmalar geçsin və həmin insanlar cəzalandırılsın və yaxud həmin vəsaitlər dövlət büdcəsindən ödənilsin. Yəni, bu istismar halları, təbii ki, maliyyə cinayətləri və s. bunlar maddi tərəfdən Milli Elmlər Akademiyasının çökdürülməsi isə digər yandan Milli Elmlər Akademiyasında təmsil olunan şəxslərin elmini, onların baxışlarını, istismarıdır, onlara qarşı bir təcavüz elmindədir. Sizcə Baş Prokurorluq Korrupsiya İdarəsi hələ bu məsələyə bu qiymət verilməsi, niyə hələ indiyə qədər verilmir, bu prosesləri gözləməliyikən Milli Elmlər Akademiyasında olan kollektiv ki var, həmin kollektiv nə etsin ki, Ramiz Mehdiyevin cəngindən xilas olsun? Yəni bu təkcə axı məsələ maddi israfçılıqda, 100 milyonların mənimsənilməsində, kənar yerlərə xərclənməsində deyil. Burada Azərbaycan elminin, ölkə elminin aldığı zərbələrdən gedib, başında da Ramiz Mehdiyev durursa, niyə bu akademikin uzaqlaşdırılmasına bağlı Milli Elmlər Akademiyasının kollektivi çalışmır? Niyə tək Pelton Məmmədov şəxsi üzərində bu cür qalmada var, sizə qarşı bu cür gözüm var. Başqa şəxslər, yəni dedikdə qorxursa, əgər hansısa bir mexanizm varmı, elm məbədini qorusun? Mexanizm, ümumiyyətlə qeyd elədiyimiz kimi, Ali Orqan Milli Elmlər Akademiyası bunun yığıncağıdır, illik yığıncağıdır, ildə bir dilə, nizamnaməsində dilə. İllik yığıncaq da keçdi. Mən hesab edirəm ki, hər hansı bir negatif halla kollegial orqan olan rəyasət heyətinin iştirakı ilə, üzvlərinin iştirakı ilə bu müzakirə olunmalıdır. Yəni, deyək ki, hər hansı bir vəsaitin verilməsi, hər hansı bir maliyyə pozuntusunun, hansısa bir hüquq pozuntusunun özdə hesablama palatasının, deyək ki, illik dəvət edən Ramiz Mehdiyev tərəfindən yoxlamanın nəticəsi kollegial müzakirə olunmalıdır. Və bu müzakirə əsasında bunlar hamısı adəti insanlara tapşırıq verilməlidir. Kimlər bunlar edir? Bu fərdi qaydada elə bunu siz edin, bunu siz edin, bunu siz edin. Ona görə də bugün
legal şəkildə hər hansı bir qərarın qəbul edilməsi mümkün deyil. Elə Ramiz Mehdiyev özü ölkənin baş prokuroru hörmətli Kamran Əliyevə o barədə müraciət edibdir. İndi ona hüquqi qiymətin, istintaq prosesinin getməsi, orada suçlu insanların, günahkar insanların deyək ki, cinayətə törədən insanların cinayətə cəlb edilməsi artıq bu hüququ müstəvidə həll olunmalıdır. Yəni o bizim səlahiyyətimizdir. Bizim səlahiyyətimiz ondan ibarətdir ki, bu hüquq pozmalarını, maliyyə pozuntularını aidiyyatı orqanlara çatdırmaq. Kollegial orqanın özündə də deyək ki, ümumi yığıncaqda səs vermədə akademiyanın prezidentidir, ondan sonra vitse prezidentlərdir. O kollegial bir ümumi yığıncağın bir nəticəsidir ki, ona deyək ki, hansısa bir etimadsızlık göstərir. Amma bu günləri mən hesab edirəm ki, demək olar ki, 2 illik fəaliyyəti dövründə, 2 il səhv etmirəmsə olurda, 2 illik fəaliyyəti dövründə mən deyərdim ki, akademiyanın gördüyü elmi işlər, hər hansı bir deyək ki, fərdi deyək ki, tədqiqatların, tətbiqlərin hansısa bir kölgə salmadan deyə bilərəm ki, əgər onlar varsa, digər işlər mən şəxsən bu cəmiyyətin bir elmlər doktoru, professoru kimi, ziyalısı kimi mən onu geri qənaət başı hesab edirəm. Yəni, mənim fikrimdir və cəmiyyət də tələb edir o səs yazısından sonra, yəni materiallaşmasından sonra yüzlərlə komentlər var ki, Ramiz Mehdiyev yəni yetər ki, Ramiz Mehdiyev istifa versin. Ramiz Mehdiyev istifa verməsi təbii ki, onun özünün öz vicdanlı yanaşmasından ölkə rəhbərinin müstəsna səlahiyyətləridir və akademiyanın ümumi yığıncağının. Bu barədə mən bunu deyə bilərəm ki, mən təkiddən kiməsə demək. Amma bugünkü gündə korrupsiya haqqında qanunu açın və maddələrdə siz görəcəksiniz ki, qohumluq əlaqələri olan insanların bir təşkilində tabirində işləmək olmaz. Ramiz Mehdiyevin birbaşa İşlər İdarəsinin vəzifəsini, müdürünün vəzifəsini icra edən insan İşlər İdarəsinin mavili Fikrət Əliyevdir. Kürəkəni İlham Əliyevin qardaşı. O zaman sual olun. Korrupsiya haqqında qanunun müddaları niyə yerinə yetirilmi? Elə hüquq pozmaları buradandır. Bütün hüququ, deyək ki, hüquq sahəsində olan bütün qadağalar, bütün nə bilim, yasaq sayılan işlər adi Azərbaycan vətəndaşına tətbiq oluna bilər, amma akademiyanın prezidenti, akademik Ramiz Mehdiyevə tətbiq oluna bilməz. Niyə? Akademiyanın, bəli, Ramiz Mehdiyev kifayət qədər Heydar Əliyevin siyasətindən faydalandı, İlham Əliyevin siyasətindən faydalandı və kifayət qədər gördüyü işlər bugün ölkənin geriləməsinə gətirib çıxarır. Və bu elm sahəsində də bəli, elm sahəsində də bəli. Mən şəxsən deyirəm ki, indi hansı məqsədlə qoyulub, o mənim səlahiyyətimdir, o ölkə rəhbərinin, hörmətli cənab prezidentin müstəsna səlahiyyətlərdir. Amma elmin başında Ramiz Mehdiyevin bugünkü gündə olması Azərbaycan elmini məhv edəmək deməkdir. Mən də hesab edirəm ki, ölkə rəhbərinin prinsipial həmişəki kimi mövqeyi, hansısa bir şəxsə, şəxsiyyətə qiymət vermək, bəli, bu alicənablığıdır. Amma bugünkü gündə Milli Elmlər Akademiyasının düşdüyü durumda təşkilatlar daxilində olan gedən proseslər, Azərbaycan elminin bugünlərin hər hansı bir deyək ki, faydalı bir məsələsi üzə çıxmırsa, burada mütləq qaydada, əsl mənada optimallaşma getməlidir. Ancaq o, sizdə üzr istəyirəm, gəldikdən sonra Ramiz Mehdiyevin optimallaşdırma adı altında müxtəlif onlar nəticəsi olmayan struktur dəyişiklikləridir, optimallaşmadır. Mən hesab edirəm ki, hər hansı bir qurumda, xüsusilə dövlət qurumunda, optimallaşma və struktur dəyişikliyi gedəndə mütləq bunlar idarə etmənin çevikliyinə və dövlətin hansısa bir siyasətini uğurla həyata keçirməyə xidmət etməlidir. Əgər bunlar bir ildə iki dəfə və yaxud hər il aparılırsa və nəticə etibarilə bir monitoringin nəticəsi, bir təhlili yoxdursa və müzakirə edilmirsə, bunlar yersiz və həmin struktur dəyişikliyində onlara sərf etməyən həmin alimlərin və yaxud hansısa əməkdaşların bugünkü gündə onu təcrübə göstərib işdən uzaqlaşdırılmasıdır. Çünki onların o çirkin siyasətinə o insanlar mani olurlar. Mani olurlar nə baxımdan? O insanlar deyək ki, dövlətçilik prinsiplərini həmişə üstün tuturlar,
dövlət rəhbərinin siyasətini həmişə dəstəkləyiblər və bu gün də görülür ki, bu müəyyən insanların işdən uzaqlaşdırılması onun dediyim kimi kürəkəninin qardaşının orada idarə etmə sisteminin də çirkin əməllərini həyata keçirə bilməməyidir. Ramız Mektebində özünün kifayətdir həm köməkçilərinin sayı, həm də bu şahı sayı var ki, ona qədər artırılır. Bu da onun Onlar yersiz bir təyinatlardır. Mən yenə deyirəm ki, dövlət büdcəsindən verilən vəsaitə havaya solunmaq. Orada ya o qədər müşavirə, ya o qədər köməkçiyə və yaxud da ki, orada bu günlərin prezident administrasiyası ilə müqayisə edib gətirib aparat rəhbəri yaratmaq, aparat yaratmaq Elmlər Akademiyasında o ehtiyac olmayan bir şey. Kifayət qədər akademik katiblik var. Akademik katiblik də birbaşa aparat deyək ki, aparat rəhbərinin aparatın gördüyü işi görür və ömür boyu 70 ildə də Milli Elmlər Akademiyasında heç vaxt aparat rəhbəri olur. Bir də bu problemlərin həllini hansı istiqamətdə görürsünüz? Mən hesab edirəm ki, ölkənin prezidenti var. Mən ölkə rəhbəri çox hörmətli İlham Əliyev cənablarına çıxışımda da orada qeyd eləmişəm ki, bunun haqqında kifayət qədər məlumat verəcəyəm. Bir vətəndaş mövqeyindən, ziyalı mövqeyindən çıxış edərək düşünürəm ki, bütün bu qeyd elədiyim məsələlər və xüsusi məhvili təşkil edək dövlətçilik üçün önəmli olan məsələlər haqqında ölkə rəhbərinə müraciət etmişəm. Zamanı olanda, özümə məqbul hesab edən bir vaxtda zaman tapıb məni qəbul edərsə, bundan da daha dövlətçiliyimiz üçün elm sayəsində və dövlətçilik prinsiplərinin və cənab prezidentimizin siyasətinə zidd olan məsələlər haqqında kifayət edən ölkə rəhbərinə məlumat verməkdə bu gün də israrlıyam və onun haqqında da müraciət etmişəm. Biz sizə bir daha təşəkkür edirik, Vətən müəllim, sizin fəaliyyətinizdə uğurlar arzulayırıq. Arzulayırıq ki, biz sizi yenə Milli Elmlər Akademiyasında Zəfərkeş Ziyalı kimi öz vəzifənizdə görürük. Təşəkkür edirəm, mən də sizə və kollektivimizə ki, önəm verdiniz və səslənən fikirlər də bir daha bəyan etmək istəyirəm ki, heç birinin tərkibində hansısa bir qərəzli bir mövqey yoxdur. Mövqey vətəndaş mövqeyidir. Cənab prezidenti dəstəkləyən adam kimi daima onun yanındayıq, onun ətrafındayıq. Sizlər də sağ olun ki, ictimaiyyətə fərqli saytlardan fərqli olaraq sağlam fikirlər çatdırırsınız. Bu dövlətimiz üçün də önəmlidir, ictimaiyyət üçün də önəmlidir, xüsusilə də təhsil və elm ictimaiyyət üçün önəmlidir. Ona görə mən də sizlərə təşəkkür edirəm. Təşəkkür edirəm. Sağ olun.